kranla gəldik, götürdük. Təklif edirəm ki, gətirək Bakıya. Aqarunovun heykəlinin qarşısında beli üstə yerləşdirək. Xatirəsinə eytiram əlaməti olaraq. Ya da Qənimətlər Parkında o birilərinin yanına qoyaq, layiq olduğu yerə. Bəs bilirsiniz bu hansı tankdır? Məhz Aqarunovun vurub zərərsizləşdirdiyi tank. Hansı ki, vaxtı ilə işğal üçün Şuşaya istiqamət almışdı. Albert, hansı millət nümayəndəsən? Yahudi. Yahudilər Azərbaycan torpağını qorumağa məcbur edir. Ona görə mən bu torpaqda yaşayıram. Doğulmuşam burada, yaşayıram da burada. Onu da deyim ki, Azərbaycanda yaşayan istənilən millətin nümayəndəsi bu vətən üçün can verib. Təkcə erməni millətindən olanlar can alıblar. Amma nə qədər ki gec deyil... Sən hələ uşaqsan, bala. Alladıb yolundan çıxarıblar səni. Eybi yoxdur. Ağıllanarsan. Rəşid, çəngini ver ona. Götür, keç bizim tərəfə. Bəs Qarabağımızda tarixin zibilliyinə atacağımız növbəti qeydirmə abidə hansı olacaq? Yəqin ki, bunu yaxın günlərdə görəcəyik.